Neyniyə Allah bizi çox sevir? Bir dənə yol deyirəm sizə. Ki, bu da praktik bir yol. Gedin, yoxlayın. Bu yoludur. Necə sevilim? Necə sevilim? Necə sevilim? Dinə xidmət. Cəmiyyətə xidmət edin. Xidmətiniz çoxaldıqca sevgi də çoxalacaq. Yorulmayın xidmət eləməkdən. Ey Allahın yolunda pul xərcləyən qardaşlarım, yorulmayın pul xərcləməkdən. Ey din uğrunda canını verənlər, yaşaça, qocalmısınız. Da mənim bəsdir demə, son nəfəsə qədər xidmət elə. Son nəfəsə qədər nə edə bilirsən elə. Son anda da belə, da belə deyək də, can üstündə sənə öz hayındasan, birdən imkanın olsa ki, bir dənə söz deyəsən, bir nəfər hidayət olsun, dinən, əsirgəm onu. Nə qədər xidmət edirsiniz, yorulmayın. Allahın minnətidir verib bizə. Allah, Allah şahid olsun sözlərinə. Allah minnət edib bizə ki, xidmət edirik onun dini üçün. Yoxsa Allahın mənə ehtiyacı var. Mən olmayayım, başqası olacaq. Bu dinin sahibi var. Özü qoruyacaq. Dua eləyin ki, siz biznesə iş görək. Əgər həyat yalnız və yalnız öz ailən, özünü düşünürsən, sevgi olacaq sənə belə çox az. Amma dinə xidmət sevgi çoxalır. Ayə deyirəm qulaq as. Ya Yəhya. Bəli ya Rəbbəl ələm, ayədir. Xuzil kitabə bi quvvə. Bu kitab ki sənə göndərmişəm, bu dinlə bağlı məlumatlar möhkəm tuta onu, qoru onu. Həm əqlinlə, həm qəlbinlə sarıl, həm gücünlə qoru onu. Şək şübhə atlar cavab verir. Xuzil kitabə bi quvvətin. Şübhələrin qabağında dayan. Gördün kitab aradan gedir, canınla qoru. Dinini qoru. Xuzil kitabı bi quvvətin. Nə olacaq ki, ya Rəbbəl aləmin? Davam edirəm. Buyurur, Ateynahul hukmə səbiyya. Biz ona hikmət verdik. Yəni ilahi maarif. Çün böyük bir missiyadır. Və hənanən min lədunnə. Hənan verərik ona. Hənan nədir? Hənan xüsusi cazibəyə deyirlər. Allahla bəşər arasında bir dənə xüsusi cazibənin adına deyirlər. Ərəblər hənan. Çün sənə demişəm, bu dini qoru, sənə hənan verərəm. Canat verim. O başqa bir şeydir. Allah bir dənə içində sevgi yaradır. Görsən, gecə gözlərin özü açılır. Durursan, bir ibadət edirsən. Ləzzət alırsan xidmətdən, ibadətdən, məhəbbət duyursan oradan. Hənan verərəm sənə, hənan. Sənə bunu vermişəmsə, demişəm, bunu elə, hənan verərəm sənə. Üçüncü nə verərəm sənə? Zəkatən. Zəkat nədir burada mənası? Mənəvi bir paklıq, inkişaf. Sıralamaya baxın. Mərifət, məhəbbət, paklıq. Məhəbbətdən öncə mərifət lazımdır. Məhəbbət olandan sonra paklaşırsan. Ondan sonra nə baş verir? Kənə təqiyyə. Olarsan təqvalı. Allahla ünsiyyətin düzələr. İki, birrən bi valideyk. Ata ananla, ailə ilə yaxşı olarsan. Allah gəldin ailəyə. Və ləm yekun cəbbarən isiyyə. Cəmiyyətlə də yaxşı olarsan. Allahla ünsiyyəti düzəlməyən ailədə ünsiyyəti düzəlməz. Ailədə ünsiyyəti düzəlməyən də cəmiyyətlə ünsiyyəti düzəlməz.